Qarabağın İspanyalı futbolçusu Gaspar Panadero klubla vidalaşıb. 26 yaşlı oyunçu bu barədə sosial media hesabında paylaşım edib. Komanda yoldaşlarına, rəhbərliyə və azarkeşlərə təşəkkür edən Panadero Qarabağa qarşıdakı illərdə uğurlar arzulayıb. Xatırladaq ki, Gaspar 2021-ci ildən Qarabağın şərəfini qoruyurdu. İspanyanın Kadis klubundan keçən yarım müdafiəçi Ağdamlıların heyətində cəmi 4 oyun keçirib və qol vurmayıb. Qeyd edək ki, Gaspar qış fasiləsində Qarabağdan ayrılan ilk futbolçudur. Köhlən atlar daha əvvəl Sabahın 28 yaşlı oyuncusu Aleksey İsayevi heyətinə qatıb.